Çoxdan da video çəkmirəm. Bilirəm ki, bu heç sizin bir yerinizə də deyil. Neredin sən? Amma kanala hər gün bir video ilə yenidən dönüş edəcəm. Bugün sizə Amerikada iş imkanları və Amerikada Field Nation işləri haqqında məlumat vermək istəyirəm. Ümumi sizə belə məlumat verə bilərəm ki, Amerikada mənim dediyim işlər hansı ki, elə bir işlərdir ki, burada sırf bacarıq lazımdır. Yəni sizin əl bacarığınız, yəni hər hansı bir sahədə qabiliyyətiniz lazımdır. Məsələn, bu Uber kimi ya da ki, Postmates kimi və ya yəni hər hansı bir delivery, yəni çatdırılma kimi deyil, Amazon Flex falan deyil. Və bu işlər ona görə digərlərindən yaxşıdır ki, bu işlər daha çox pul verir. Hətta mənim Instagramımı izləyənlər yəqin ki, görüblər. Bəzən elə işlər var ki, saatına $200, $300 pul da verirlər. Bunun kimi işləri ancaq mənim dediyim kimi Field Nation application-larından götürmək olar. Təbii ki, hamısı o qədər vermir, amma başlanğıc üçün ən azından $35-40 yuxarı, üzü yuxarı ödənişlər edirlər. Bu hansı ki, çox normal məbləğdir. İlk öncə bunların necə işlədiyini izah edeyim. Buna həmin o application-lara, yəni proqramlara telefonunuza yükləyirsiniz və telefonunuza yüklədikdən sonra qeydiyyat istəyir. Qeydiyyat zamanı sizə ən vacib lazım olan şeylərdən biri social security number-dir. Yəni hansı ki, sizə bu çox önəmlidir Amerikada işləmək üçün. Digəri isə sizə lazım olan sənədlərdən biri də driver license-dir. Yəni belə deyə ID. Çünki sürücülük vəsiqəsi olmayan adamı bu işlərə götürmürlər. Çünki sahələrdə işləyəcəksiniz. Yəni sizə işi verəcəklər və gedib orada işləyəcəksiniz. Ona görə sizdən tələb olunan sənədlərdən biri budur. Ən vaciblərindən biridir. Başvurursunuz, sizin skills-lərinizi, yəni bacarıqlarınızı yoxlayırlar. Bu da sizin, məsələn, IT sahəsində bacarığınız da ola bilər. Məsələn, IT technician, IT help desk və ya network engineer və ya hər hansı bir coding, yəni hər bir sahədə bacarığınız ola bilər. Ümumiyyətlə, proqramerlar heç yerə getməyə ehtiyac yoxdur, amma digər IT işlərini görənlər gedib saytda, yəni ki, sayt yəni, hər hansı bir sitedir, yəni ərazidə iş görür. Bir platformadan danışım, hər hansı birindən. Bunlardan ən çox mən işlədiklərimdən biri Field Nation-dir. Burada çox yaxşı işlər verir və belə deyək, səviyyəli yerlərdən iş verir və uzun müddətli proyektlər verir. Proqram necə işləyir? Məsələn, mən deyək ki, IT sahəsində işləyən biriyəm. Mən burada başvururam və öz profilimi açıram, yaradıram profilimi və deyirəm ki, mən bu işləri bacaram. Və bunlar mənim bacarığımı yoxladıqdan sonra mənə işləri göstərməyə başlayır və işləri necə göstərirlər və işlər necə gəlir. Hər hansı bir, məsəl üçün, deyək ki, bir John-a, John adında birisinin ofisində server xarab olub və serverdə, nə bilim, ya internet yoxdur, ya klonlama getmir, hər hansı bir şey lazımdır. Bu, həmin o saytlardan birinə girir, öz problemini izah eləyir və yəni bir növ işi post eləyir də orada. İşi yazır ki, məsəl üçün, mənə bu işi görə biləcək adam lazımdır. O sayta yazdıqdan sonra sayt o işi sağını solunu düzəldir, çünki orada mütəxəssislər var. Ondan sonra bunlar başlayırlar technicianlara ya da ki, IT sahəsində çalışanlara bu işə uyğun profili olanlara həmin işləri göstərməyə. Və işləri necə seçirlər, yəni hansı ki, bu işi görən technicianlara ya da ki, IT sahəsində işləyənlərə necə verirlər? Onlar birincisi location-dan, yəni əraziyə görə, ikincisi də bacarığa görə seçirlər. Çünki yəni ərazi və bacarıq burada çox önəmlidir. Bundan sonra, yəni sizə işi verdikdən sonra sizə orada, yəni yolda olduğunuz barədə məlumat verirsiniz. Yəni çatdığınız barədə imzaladırsınız və digər şeylər işi həll elədikdən sonra şəkil çəkirsiniz. Bunlar sadə və bəsit şeylərdir. Əsas olan odur ki, yəni sizə iş verir və həftənin sonunda da pulunuzu verir. Mən bu sahədə, yəni ilk gələndə də və yəni arada da indi də işləyirəm. Yəni full time kimi yox, amma arada işləyirəm, çünki ən azından digər işlərdən yaxşıdır. Boş dayandıqda ən azından onu eləmək mümkündür. Bu işin birinci hissəsi. İkinci hissəsi də bu saytları haradan tapmaq olar. Saytları sizin yaşadığınız bölgəyə uyğun da sayt var. Ümumi Amerika üzrə də ya da Kanada üzrə, UK üzrə bu saytlar var və siz girib Google elədikdə zaten belə bir saytların, belə bir proqramların olduğunu tapacaqsınız, görəcəksiniz.
Yani bir de çalışın düzgün qeyd edin her şeyi. Çünkü sizin orada yazdığınız məlumatlar çok vacibdir ve ona göre size iş verecekler. Bu çok vacib bir şeydir. Ama yani profilinizi yaradanda siz çok dəqiq yazın ki size başka iş vermesinler. Bəzən olur ki məsələn uşaqlar var. Yani IT sahəsindədir hansı ki serverlərlə işləyir. Bəzən olub ki yani fərqli bir işə göndəriblər. Yani səhvlik olmasın. Söhbət təkcə IT sahəsindən getmir. İndi bunun digər hissəsini də izah edeyim. Yani elə adam var ki rəngləmək bazarlığı var. Rəngləmək yani onun üçün yani o öz profilini yaradır və ona uyğun məsələn gedir evlərdə haransa rəngləyir və ya təmizlik işini görənlər var, gedir evlərdə, otellərdə, otellərdə yox, o əsas evlərdə və ya hostellərdə təmizlik işini görür. Elə adam var, bu günlərdə paylaşmışdım, mən onu da yeni bilmişəm. Maşın yumaq üçün, yəni balaca bir pikapı var, arxasında suyu var. Yəni sifarişi götürür, gedib maşını yuyur. Sifarişi götürür, gedir maşını yuyur ya. Yani otelin şüşəsindən şüşəsini yuyandan tutmuş hər cürə bu işləri görənlər var. Nəyə görə bu proqramlar var? Ona görə ki, yani belə deyək də, elə şirkət var, kiçik şirkətlərdir və bunlar böyük şirkətlər də eləyir həmçinin. Bunlar bu işi görmək üçün sırf full time işçi götürmürlər. Müqavilə bağlayırlar aydan aya. Məsələn, hər hansı bir problem olanda gəlib görsünlər o işi ya da ki post eləyirlər. Yəni işi yəni post eləyirlər, gəlib bu adamı görsünlər. Güman edirəm fikrimi çatdıra bildim, çünki burada biraz işgül adamlar var elə ətrafda. Biraz fikrim axıra sonra videonun sonuna yaxın dağıldı. Amma yəni demək istədiyim odur ki, Google-dan yəni köçdüyünüz yerə, yəni hansı ştata, hansı şəhərə köçmüsünüz, ora uyğun həmin applicationlardan tapa bilərsiniz, ora uyğun işlərdən tapa bilərsiniz və ya ümumi Amerika üzrə belə bir proqramlar var. Field Nation Job deyə bilərsiniz ya da Job Apps, yəni belə bir şeylər Google-da axtarsanız çıxacaq olduğunuz bölgəyə uyğun. Yəni yükləyə bilərsiniz, başvurursunuz. Elələri var ki, bir dənə xırda bir tüyo da verim. Yəni bunu heç qardaş-qardaş eləmir. Sən də sürünə. Yəni eləsi var məsəl üçün, elə işlər var ki, orada sırf gedib sizin ID-nizi yoxlamır, ad soyadınızı yoxlamırlar. Amma məsələn, sizin yerinizə başqası da gedə bilər. Məsələn, sizin vaxtınız yoxdur, başqası gedə bilər və ya yəni bu tərz bir işlərdir. Green card olmayan və ya iş icazəsi olmayanlar bu tərz işləri götürə bilərlər. Hansı ki dostunun, tanışının hesabı ilə işləyə bilər. Məsəl üçün, mənim hesabım var və aktivləşdirirəm. İşi, proqramı o dostuma yükləyirəm, hansı ki dostum Amerikada yenidir və onun ya social-u yoxdur, ya green card-ı yoxdur. Yükləyirəm proqramı, iş gələndə o görür. Görür ki, məsəl üçün, mən bu işi görə bilərəm. Bu arxadakına bir dənə baxın. Böyle bir xəstələr də var, yəni. Hansı ki bu işi görə bilərəm, yəni o götürür o işi, gedir və ondan heç bir sənəd tələb olunmadığı üçün rahatlıqla o işi görür və sizin hesabınıza pul oturur, çıxarıb verirsiniz və ya o öz bank hesabını qoyub pul oturur, ora götürür, xərcləyir. Belə bir imkanlar da var, hansı ki bundan faydalanmaq olar, amma yenə də ehtiyatlı olmaq lazımdır bunun üçün. Ümumiyyətlə, şans çoxdur, işləmək şansı çoxdur. Sadəcə bir balaca hərəkət eləmək lazımdır, bir balaca araşdırmaq lazımdır. Yenə deyirəm, Field Nation sırf belə bir sayt da var, belə bir proqram da var. Amma sırf bu sahə belə bir işlərə Field Nation işlər deyirlər. Yəni fərqi yoxdur da. Ürəyiniz istəyən, yəni kamera quraşdırmaq var, yəni hər bir şey var. Divar rəngləməkdən tutmuş, bacarığı olan divar, maşın yumaqdan tutmuş, nə bilim. Hər şey təmizliyindən tutmuş, hər şey var. Bu qədər. Mən güman edirəm faydalı bir video oldu. Çox sağ olun, özünüzə yaxşı baxın. Hər həftə yeni bir video ilə qarşınıza çıxacam. İzləməyi unutmayın, kanala abunə olmağı unutmayın, bəyəndinizsə bəyənməyi və paylaşmağı unutmayın. Çox sağ olun.